İranla biz xoş və dostluq münasibətlərini, qonşuluq münasibətlərini qoruyub saxlamalıyıq. Və bunun üçün də biz həmişə səmimi olmuşuq. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamoyev indi. Qonağım isə Milli Məclisin deputatı Naqif Həmzəyevdir. Naqif müəllim, xoş gördük sizi. Salam, xoş gördük sizi və bütün tamaşaçıları. Salam. Naqif müəllim, son günlər Azərbaycan-İran münasibətləri fonunda ölkədə bir sıra İranpərəst insanların təxribatla məşğul olduğu görsənir. Yəqin ki, izlədiniz Göyçayda şəhidimizin məzarı üzərində bir qrup qadın təbliğat aparırdı. Onlar İsrailə qarşı fikirlərini səsləndirdilər. İsrailin Azərbaycana bəla olduğunu qeyd edirlər. Bundan sonra isə bilirsiniz ki, həmin qadınlar detixəyə çağırıldı. Bu cür ölkədə təxribat hallarının baş verməsi nədən qaynaqlanır? Bu, İranın Azərbaycanda xaos yaratmaq cəhdindən irəli gəlirmi? İlk növbədə onu qeyd edək ki, Azərbaycanda yaşayan hər bir vətəndaş bir maraqlara xidmət eləməlidir. O da dövlətçilik maraqlarıdır. Biz ki, dinindən, inancından, hansı millətə, xalqa mənsub olmağın asılı olmayaraq bizi birləşdirən bir dəyər var, o da Azərbaycançılıq məhkürəsi, Azərbaycançılıq ideologiyasıdır. Biz Azərbaycan dövlətinin vətəndaşlarıyıq və heç bir xarici təsirlər altında biz başqa dövlətə qarşı heç bir təxribata meyilli addımlar atmamalıyıq və maksimum çalışmalıyıq ki, dövlət maraqlarımızı qoruyaq. 44 günlük vətən müharibəsində Azərbaycan Ali Baş Komandan Cənab Prezident İlham Əliyevin ətrafında sıx birləşdi və rəşadətli ordumuz döyüşərək, vuruşaraq, qanı bahasına, canı bahasına torpaqlarımızı işğaldan azad etdi. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə şəfa versin və həmin günlərdə biz bildik dost kimdir, bizi istəyənlər kimdir və bizə dəstək verənlər kimdir. Bu baxımdan mən düşünürəm ki, Azərbaycan və çalışmalıyıq ki, Azərbaycanın daxili işlərinə heç kim qarışmasın, Azərbaycanın həyata keçirdiyi siyasətə kimlərlə dost olur, kimlərlə dost olmaması işinə də heç kim qarışmasın və buna da müdaxilə edənlərin mütləq mühafizə orqanları lazımı tədbir görəcək və görəcək. Mən düşünürəm ki, İran bizim canımızda yerləşən qonşumuzdur. İranda 40 milyon yaxın Azərbaycan türkü yaşayır və İranla Azərbaycanın həmişə xoş münasibətlər olubdur. Bu günlərimdə mən düşünürəm ki, bu münasibətlərin qorunub saxlanmasında biz maraqlı olmalıyıq və bu cür də maraq və səmimilik biz tərəfdən həmişə nümayiş etdirilibdir. Ancaq təəssüf olsun ki, İranın özündə də erməni-pərəst qüvvələr var, hansı ki, onlar bu münasibətlərin yaxşı səviyyədə olmasını istəmirlər. Çünki Azərbaycanın bir dərdi, bir problemi var, o da Qarabağ problemi ki, Dağlı Qarabağ münaqişənin həll olunması idi. Bunu da şükürlər olsun ki, beynəlxalq təşkilatlar həll edə bilmədiyi təqdirdə Azərbaycan bu problemi öz gücü, öz xalqının, millətinin, ordusunun gücü hesabını həll etdi və Ali Baş Komandan Cənab Prezident İlham Əliyev bu problemi artıq tarixə qovuşdurdu. Bu baxımdan da Azərbaycanın güclənməsini istəməyən qüvvələr var, erməni-pərəst qüvvələr var. Onlar da nəinki İranla Azərbaycan münasibətlərini, ümumiyyətlə Rusiya-Azərbaycan münasibətlərini, Türkiyə-Azərbaycan münasibətlərini, İran-Azərbaycan münasibətlərini çorlamaq, pozmaq istəyirlər. Bu baxımdan da biz təxribatlara qətiyyən uymamalıyıq və çalışmalıyıq ki, digər qonşularımızla olduğu kimi İranla da xoş münasibətlərimizi qoruyub saxlaya bilək və yaxın dövrdə Ermənistanın da haqq yoluna gəldikdən sonra Azərbaycanın ərazi bütövlüyünü tanıyıb Azərbaycanla sülh müqaviləsi imzalandıqdan sonra 5-lik və ya 6-lik platformada İranla daha yaxşı əməkdaşlığımız, daha yaxşı əlaqələrimiz olsun. Həmçinin də sanksiyalar aradan qalxdıqdan sonra mən düşünürəm ki, İranla iqtisadi əlaqələrimizin də inkişaf etdirilməsi mümkündür. Bu baxımdan da təxribatçılara biz qətiyyən uymamalıyıq və bütün təxribatların qarşısı alınmalıdır və biz çalışmalıyıq ki, bir yerə hədəflənək, o da Qarabağa, Şərqi Zəngəzura qayıdış proqramının uğurla həyata keçirilməsi üçün dövlətin, xalqın, millətin gücünü və potensialını birləşdirmək, dəmir yumruğu həmişə aktiv saxlamalıdır. Naqim müəllim, Göyçayda həmin qadınların təxribat aparmasından sonra başqa bir qadın sosial şəbəkəyə çıxdı, özünü Zeynəbçi qadınların nümayəndəsi kimi təqdim edərək Azərbaycanı, məmurları, ölkə rəhbərliyini İsrailə nökərçilikdə susladı. Bu cür qadınların, bu cür dini radikal şəxslərin
Azərbaycanda kök atmasına neyə qədər imkan verilir? Bu məsələlərlə nəzarət edən dini qurumlarla Üç Üzrə Dövlət Komitəsi və Qafqaz Müsəlmanları İdarəsinin bu məsələlərə nəzarəti yetərlidir mi sizcə? Bilirsiniz, bir daha qeyd edirəm, hansısa fikir səsləndirməsi proseslərə baxışı və öz proseslərə qiymətli olacaq, həmin xanımı səsləndirmək fikirlər qətlə əks etdir. Bir daha qeyd edirəm, Azərbaycan, Suriyyə Mürtəlik, Azərbaycan 2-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 
dəstək olan ölkələri, dost, qardaş ölkələri kimlər olur? Açıq-açıq, hər kəs gördü, hər kəs bildi. Ancaq radikal dini baxışlar olan insanların cəmiyyətdə heç bir faydası yoxdur. Təbii ki, biz onlara qarşı agent qurumlar mübarizə aparır, dini qurumlarla iş komitəsində ailə, təbliğat işlərini həyata keçirmək. İnsanlar arasında ailə seçkisi salmaq istəyən qüvvələr həmişə olub, bu gün də var. Ancaq biz həmin şəxslərə qarşı təbii ki, aidiyyəti qurumlarının mübarizə aparmasını istəyirik və bu cür mübarizədə və bu cür problemlər ortaya çıxmaqda da güc orqanları, lazımi tədbirlər görmək istəyirəm ki, bu sadəcə olaraq müəyyən təqibat xarakterli adımlardır ki, bundan hansısa alındı, bunun böyüməsi, şişməsi və ya hansısa bir böyük problemə çevirməsi. Aidiyyət qurumlar öz işlərini layiq edilmələr və bir daha qeyd edirəm, bu işi yalnız qurumlardan gözləməməliyik, aidiyyət qurumlardan da gözləməməliyik. Hər bir cəmiyyətin üzvü bu məsələlərdə ictimai qınaq məsələsində işə salınmalıdır və ələ verməliyik. Bizi parçalamaq istəyən, bizə qarşı yönəlmiş bu cür təhlükəli fikirləri biz özümüz qarşısına alıb aradan qaldırmalıdır. Naqım müəllim, dini radikal cərəyanların fəaliyyətinin məhdudlaşdırılması istiqamətində sizcə qanunların sərtləşdirilməsinə ehtiyac varmı bu kimi halları müşahidə edərkən? Bilirsiniz ki, bizim qanunvericilikdə bu cür dini radikal və ya terrorist qruplar və ya silahlı dəstələr yaratmaqla bağlı lazımi maddələr, müddəalar var və güc orqanları bunlara qarşı həmişə mübarizə aparır, bu günlə mübarizə aparır və mən düşünürəm ki, qanunları sərtləşdirməkdən daha çox biz insanlar arasında maarifləndirmə və təbliğat işlərini aparmağa daha çox maraqlı olmalıyıq və insanlar arasında doğru, düzgün informasiyaların yayılması, doğru, düzgün, radikal olmayan dini cərəyanların inkişaf etməsinə dəstək verməliyik ki, bu cür problemli radikal qüvvələrin də aktivləşməsinin ehtimalı olmasın. Ancaq istənilən halda zərurət yaranacağı təqdirdə, yəni bu cür təkliflər çıxış etmək olar. Ancaq hal-hazırda mən düşünürəm ki, qanunverici kifayət qədər işləkli və dini radikal qüvvələrin, xüsusilə də silahlı birləşmələrin yaradılması və ya fəaliyyətlə bağlı xüsusi sərt qaydalar ehtiyac yoxdur. Çünki qanunlar kifayət qədər imkan verir ki, onlara qarşı aidiyyət qurumlar sərt mübarizə və yaxud elə normal formada mübarizə aparır. Bayaq qeyd etdiniz ki, Naqım müəllim, İranla münasibətləri normal qorumalıyıq, saxlamalıyıq. İran bilirsiniz ki, son günlər Azərbaycan sərhədində ordu qoşun yığır, silah-sursat yığır. Özü də rəsmi şəxslər səviyyəsində, dini xadimlər səviyyəsində Azərbaycanı təhdid edirlər. Bu halda İranla münasibətləri necə tənzimləməliyik, qonşuluq münasibətlərini qorumalıyıq? Siz xatırlayırsınız, Cənab Prezident İlham Əliyev. Torpaqlar işğaldan azad olunduqdan sonra Cənub, Şərqi Zəngəzur, Qarabağ bölgəsində səfərləri zamanı Xudafər körpüsünü göstərərək dost körpüsü olaraq adlandırdı və sərhədin digər tərəfində də bizim qardaşlarımızın yaşadığını bildirdi. Və həqiqətən də elədi, bir daha qeyd edirəm ki, hazırda İran ərazisində 40 milyona yaxın Azərbaycan türkü yaşayır və həmçinin İran bir müsəlman İslam ölkəsidir və bizim də əhalinin böyük əksəriyyətinin müsəlman olmasını nəzərə alaraq mən bir daha qeyd edirəm ki, İranla biz xoş və dostluq münasibətlərini, qonşuluq münasibətlərini qoruyub saxlamalıyıq və bunun üçün də biz həmişə səmimi olmuşuq və mən düşünürəm ki, müəyyən dərəcədə Ermənistanla İranın əlaqələri və yaxud Ermənistana yük daşımaları, xüsusilə də Azərbaycan ərazisinə, Qarabağ ərazisinə erməni dövlət
İran dövlət nişanlı avtomobillərlə yüklərin daşınması məsələsində müəyyən gərginliklər oldu və bu gərginliklər də bilirsiniz ki, Azərbaycan tərəfindən aradan qaldırıldı, lazımı tədbirlər gördü, yoxlamalara başlanıldı və qarşı tərəf müəyyən dərəcədə öz payını götürdü və mən düşünürəm ki, hal-hazırda Azərbaycan sərhədində təlimlərin keçirilməsi birbaşa Azərbaycana yönəldilməyibdir. Ancaq istənən halda biz bunu istəməzdik belə bir təlimlər olsun. Mən düşünürəm ki, yaxın zamanda bu proseslərə də son verəcəkdir İran tərəfi. Burada müəyyən qlobal güclər və media strateji baxımından baş verən dəyişikliklərlə əlaqədardır. Burada müəyyən dərəcədə köç məsələsini, xüsusilə də Əfqanistandan İran və Türkiyəyə qaçqın, məcburi köçün axınının qarşısının alınması və yaxud ümumiyyətlə gələcək, baş verə biləcək müəyyən digər təhdidlərlə əlaqədardır. Birbaşa Azərbaycana yönəldilmir, İranın elə bir məqsədi və istəyi ola bilməz. İstənilən halda bu proseslər arzu olunan deyil. Mən düşünürəm ki, ən qısa zamanda məhz Ermənistanla münasibətlərdə də İran çalışacaq ki, Azərbaycanın o həssas nöqtələrinə qətiyyən dəyməsin və burada incə bir nüans var. Bir daha qeyd edirəm, İranın tərkibində də erməni tərəz qüvvələr var və onlar da müəyyən dərəcədə istəyirlər ki, ermənilərin maraqları nədir? Azərbaycan-İran münasibətləri, Azərbaycan-Rusiya münasibətləri, Azərbaycan-Türkiyə münasibətlərinə soyma olsun, Azərbaycan gücünə güc qata bilməsin. Bu baxımdan da baş verən bu bütün bu proseslərdə biz səbirlə izləməliyik və yalnız bir yerə hədəflənməliyik. O da Qarabağ və Şərqi Zəngəzura qayıtmaq, qayıdış proqramını uğurla həyata keçirmək üçün dövlətin və aidiyyatı qurumların yanında olmaq, sözbirləşmək, hər kəs öz tövbəsini bu prosesdə verməkdir. Yəni bu məsələlərdə biz yalnız səbirlə gözləməliyik, çalışmalıyıq ki, ermənipərəst qüvvələr öz istəklərinə çatmasın. Çox sağ olun, Adım, mən təşəkkür edirəm.